İşğaldan azad edilmiş ərazilərdə qurulacaq Smart City, Smart Village, yəni ağıllı şəhər, ağıllı kəndlər ilk növbədə dünyada baş verən qlobal çağırışlara cavab verəcək. Qarabağ regionu texnoloji investisiyalar üçün maraq mərkəzinə çevriləcək. Həm də digər regionlarımızda ağıllı şəhər kənd texnologiyalarının tətbiqi üçün təcrübə rolunu oynayacaq. Müasir dünyada ağıllı şəhərlərin yaradılması 4-cü sənaye inqilabına keçidi də müəyyən edir. Ağıllı kənd dedikdə burada texnologiya altyapılarına, yəni köklü dəyişikliklərə ehtiyac var. İlk öncə ağıllı kəndlərin qurulması üçün təbii ki, böyük data centerlar, yəni serverlər qurulmalıdır. Orada onlar emal olunacaq. Burada dövlət sektorları və özəl sektorlar birgə fəaliyyət göstərməlidir. Ağıllı şəhər dediyimizdə, ağıllı kənd dediyimizdə ümumiyyətlə bütün bu xidmətlərin elektron olaraq istifadə etmək nəzərdə tutulur. Bunun üçün də orada daha yeni demo infrastrukturlar qurula bilər. Məsələ, asan kommunal var. Biz kommunalı orada tam vahid bir sistem üstündə yaradan bir infrastruktur qura bilərik orada. Biz artıq Azərbaycanda hər hansı bir ağıllı kənd qursaq, 4-cü sənaye inqilabına tam olaraq keçmiş olacaq. Post-konflikt ərazilərində ən vacib məsələlərdən biri ictimai təhlükəsizliyi artırmaq üçün ağıllı şəhər həllərindən istifadə etmək olar. Bu, ərazidə potensial qaynar nöqtələrin müəyyənləşdirilməsi və cinayətlərin baş verməsinin qarşısını almaq üçün real vaxtda cinayəti xəritələşdirmək, silah səslərinin aşkarlanması və proqnozlaşdırıcı polis vasitələrini tətbiq etməkdir. Deyilənləri Azerspace Peking'in təklif etdiyi xidmətlərdən istifadə etməklə reallaşdırmaq mümkündür. İşğaldan azad olunmuş ərazilərdə yaşıl enerji zonasının yaradılması nəzərdə tutulub. Həmin ərazilərdə ağıllı şəhər həllərinin, elektrik istehlakının izlənməsi, ağıllı işıqlandırma, sensor küçə işıqları və sensor işıqforlar kimi texnologiyaların tətbiqi bir tərəfdən istixana qazı tullantılarının miqdarını, digər tərəfdən elektrik və istilik sərfini əhəmiyyətli dərəcədə azalda bilər. Ağıllı şəhər həllərinə ən çox tətbiq edən 5 şəhər Singapur, London, Amsterdam, Hong Kong, New York həm də dünyanın əsas turizm mərkəzləridir. Deməli, ağıllı şəhər texnologiyaları böyük potensiala malik Qarabağ regionunda turizm sektorunu inkişaf etdirmək üçün əlavə imkan yarada bilər. Bu aspektdən ilk olaraq pilot layihə kimi Şuşa şəhərinin ağıllı şəhər konsepsiyası çərçivəsində qurulması turizm potensialına əlavə üstünlük verəcək. Məsələn, Şuşada interaktiv məlumat verici lövhələr, quraşdırılması, turizm xidmətləri ilə bağlı mobil tətbiqlər, tarixi abidələr, keçmiş münaqişənin izləri haqqında məlumat verən robot bələdçilər, intellektual nəqliyyat sistemi, yaşıl enerji istehsalının tətbiq olunması ilə ekoloji daha təmiz turizm məkanlarının mümkünlüyü həmin regiona xarici turist axınına şərait yaradacaq. Yekun olaraq ağıllı şəhər və ağıllı kənd texnologiyalarının tətbiqi Qarabağ regionunu dünyanın süni intellekt və təbiət gözəlliyinin vəhdə ətindən yaranan turizm incisinə və eyni zamanda Azərbaycanın innovasiya startap fabrikinə çevirə bilər.